Bütün qüdrət və bacarığını atəşdən nicat tapmağa sərf et. Bir hikmət sahibi deyib, 6 şey nadanlıq əlamətidir. Yersiz qəzəb, boş-boş danışmaq, yəni faydasız sözlər işlətmək, yersiz bəxşiş, sirri açmaq, hər kəsə etibar etmək və dostu düşməndən seçə bilməmək. Loğman öz oğluna vəsiyyətində deyib, ey oğul, sənə 6 şey vəsiyyət edirəm. Bu 6 şeydə əvvəldəkilərin və axırdakıların elmi xülasələnib. 1. Dünyada qalacağın müddətdən artıq bu aləmə bağlanma. 2. Axirət üçün orada qalacağın qədər iş gör. 3. Allaha, ona ehtiyacın olduğu qədər itaət et. 4. Bütün qüdrət və bacarığını atəşdən nicat tapmağa sərf et. 5. Atəşə dözməyə qüdrətin çatdığı qədər günah et. 6. Günah edərkən elə bir yer seç ki, heç kəs səni görməsin, yəni hətta Allah və mələklər də.